وعن أنس رضي الله عنه قال سمعت رسول الله صلى الله عليه وسلم يقول إن الله عز وجل قال إذا ابتليت عبدي بحبيبته فصبر عوضته منهما الجنة. Yəni burada məqsəd 2 dənə göz. Allah Teala deyir ki, qudsi hədisdir. Mən deyim, mənim öz qulumu imtihana çəkirəm. Öz iki sevdiyini alıram. Onun əvəzində ona cənnət verirəm. İki sevdiyi olan şey gözdür. İndi burada şeyx gətirəcək. Həqiqətən bu hədis Peyğəmbər sallallahu aleyhi ve sellem öz Rəbbindən rəvayət eləyir. Yəni burada mənası odur ki, insanın Allah Teala gözünü kör eləyir, o da səbirli olur, Allah Teala onun əvəzində ona cənnət verir. Li'annal ayn mahbubatun lil insan. Çünki göz insana sevimli bir şeydir. Fe iza akhadahum Allahu subhanahu wa ta'ala wa sabara al-insan wa ihtasab. Yəni Allah Teala o iki dənə gözü götürərsə və səbirli olarsa, savabını da Allahdan gözləyərsə, Allah Teala onun əvəzində ona cənnət verər. وَالْجَنَّةُ تُسَافِ كُلَّ الدُّنْيَا Cənnət ümumən dünyadan qat-qat üstündür. Dünyadan nədir qat? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, لَمَوْدِعُ صَوْتِ أَحَدُكُمْ فِي الْجَنَّةِ خَيْرٌ مِنَ الدُّنْيَا وَمَا عَلَيْهَا Cənnətdə sizdən birinizin qamçısı qədər olan yer dünya və dünyanın içindəkilərdən xeyli. Bir qamçı məsafəsi bu qədərdir də. Dünya və dünya içindəkilərdən xeyirlidir. Yəni, əy miqdar metr, bir metr cənnətdəki yer dünya və dünya içindəkilərdən xeyirlidir. Ləənnə mə fil axirəti bəqin lə yufnə və lə yazur. Niyə görə? Çünki axirətdə olan şeylər itmir, yuxa çıxmır. Dünyada, o dünya kullə fəniyə zəli. Çünki dünya fanidir, gedəndir, yuxa çıxandır. Nə qədər? Dünyanı hamısını sağ versələr də yenə də o yoxa çıxacaq, məhv olacaq. Ona görə cənnətdəki az bir məsafə dünya və dünya içindəkilərdən xeyirlidir. Va'ləm, bil və agah ol ki, Ənnəllah subhanə və tealə idə qabədə minəl insan həssətən min havasihi. Allah tealə bir insanın hansısa bir hissini götürərsə, göz hissi, qulaq hissi. Və innəl qalib Ənnəllah yu'avviduhu fil havasil uxra. Allah Teala çoxu hallarda ona başqa hisslər yaradır. Başqa nemətlər verir, hissiyyəti gücləndirir. Mə yuxaffifu aleyhi ələm faqdi hədil həsə əlləti faqdəhə. Birinci növbədə yəni, o yəni, ağrını Allah Teala yüngülləşdirir. O sanki elə bir ki, yəni görür, sanki görən kimi olur. Allah Teala ona o neməti verir. Fəl-əmə yamunnullahu aleyhi bi quvvəti ihsəs və idrak. Allah Teala o kör adama elə bir nemət verir ki, güclü hissiyyəti olur və dərk eləməsi olur. Necə ki, deyir, bəzi insanlar deyir ki, görürsən ki, deyir, bazarda gəzirlər, yəni kördular. Və ki, ənnuhu mubsurun yuhissu. Sanki deyir, bu adam görür və hiss eləyir. Bil mən atafət. Yəni atafə, yəni atafə, yəni bağlı olan şeyləri görür, bilir. Bazarda gedir və yuhissul bin munhədərət. Vəl-murtəfiət, yəni aşağı düşür, bilir ki, bura aşağıdır. Yuxarı qalxır, bilir ki, bura yuxarıdır. Bu şəkilində. Hətta deyir ki, o adam taksiyə minir evə gəlmək üçün, taksini yönəldir. Deyir ki, bu döngədən burul, bu döngədən burul, bu döngədən. Hətta taksi onun evini tanımır. Amma yəni, eyni halda onun qapısının ağzında taksini saxladır. O qədər Allah Teala ona hissiyyət verir, güc verir. Lakin hədə yərifül beyti və hu rakib. Yəni, subhanallah şeyx deyir ki, çox maraqlıdır. O taksi onu tanımır, amma o kör adam öz evini tanıyır. Fəlləhu əzə və cəl izə iqtədət hikmətuhu ən yufqədə əhədən min ibədiyi həssətə min həvat. Allah Teala hikmətindən dedi ki, yəni istəyəndə insanın hissiyyətini götürür. Ya göz hissiyyətidir, ya ağıl hissiyyətidir, ya başqa-başqa hissiyyətdir. Fəl-qalib ənnəllaha yuxlifu aleyhi həssətən qaviyyətən, yəni onun əvəzini verir də Allah-u Teala.